Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Günel Ələkbərovanın səhhətində problemlər yaranıb. Bir yaz Baku Vesi istinadən xəbər verir ki, bu haqda sənətçi özü məlumat verib. Ələkbərova yüksək hərarəti olduğundan COVID-19'a tutulduğunu zənn edib və test elətdirib. Lakin sənətçinin nəticəsi mənfi çıxıb. Hərarətim 39-40 dərəcə idi. Əvvəl koronavirusa yoluxduğumu zənn etdim. Amma test verdikdən sonra nəticə mənfi çıxdı. Kəskin boğaz ağrılarım var. Sümüklərim isə elə bil oğulur. Başım ağrıyır. Hərarətim stabil olaraq qalıb düşmür. Özümdən çox qızıma üçün narahatlıq keçirirəm deyə Günel bildirib Allah şəfa versin. Tez sağal. Amin, amin, amin.